Enerji sahəsində əməkdaşlıq Azərbaycan-Britaniya tərəfdaşlığının mühüm hissəsidir. Prezident İlham Əliyev Britaniyanın Avropa qonşuluğu və Amerika məsələləri üzrə dövlət naziri Wendy Mortonu qəbul edərkən bildirib ki, BP Azərbaycanın strateji tərəfdaşıdır. Əsrin müqaviləsinin uzadılmasından sonra bu əməkdaşlıq bir çox 10 illiklər ərzində davam edəcək. Azərbaycanda qaz hasilatı ilə bağlı yeni hadisələri və keçən ilin dekabrında tamamlanmış infrastrukturu nəzərə alaraq, bizim qarşımızda indi yeni imkanlar var. BP tərəfindən istismar olunan yataqlarda yeni mənbələrin kəşf ediləcəyinə ümid edirik. Bunun üçün bizim yaxşı perspektivlərimiz var. Bu, bizim iki tərəfli əlaqələrimizin, həmçinin digər ölkələrlə olan əməkdaşlığımızın mühüm hissəsidir. Biz region ölkələri Avropa İttifaqı arasında çox nadir əməkdaşlıq formatını yaratmışıq və buna Birləşmiş Krallıq və Amerika Birləşmiş Ştatlarının hökumətləri tərəfindən güclü dəstək göstərilir. Yeri gəlmişkən, 2 gündən sonra Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının 7-ci iclası keçiriləcək. Bu iclasda biz nailiyyətləri nəzərdən keçirəcəyik və gələcək əməkdaşlığa ümid bəsləyəcəyik. Əlbəttə ki, Birləşmiş Krallıqdan Azərbaycana qoyulan investisiyalar bizə ölkəni müasirləşdirməyə çox kömək edib. Bu investisiyalar əsasən enerji sektoruna yatırılmışdı. Demək olar ki, 30 milyard dollardı. Bu bizə iqtisadiyyatı şaxələndirmək üçün neft-qaz satışından əldə olunmuş gəlirlərdən müvafiq şəkildə istifadə etmə imkanını vermişdi. Ona görə də mən əminəm ki, qarşıdakı illərdə bizim diqqətimizi cəmləşdirəcəyimiz əsas sahə Azərbaycanın qeyri-enerji sektorunun inkişafı olacaq. Development of infrastructure on the liberated territories. And I hope there'll be more. Dövlət başçısının sözlərinə görə Azərbaycanda 600 Britaniya şirkəti qeydiyyatdan keçib və bu iqtisadi tərəfdaşlığın şaxələndirilməsinin yaxşı göstəricisidir. One of them is involved in the city planning in the İşğaldan azad edilmiş ərazilərdə yenidən qurma üçün böyük potensialımız var. Biz artıq Britaniya şirkətləri ilə təməslara başlamışıq. Onlardan biri işğaldan azad edilmiş ərazilərdə şəhər salmaya, infrastrukturun inkişaf etdirilməsinə cəlb olunub və mən ümid edirəm ki, onların sayı daha çox olacaq, çünki orada çox işlər görülməlidir. Hər şey dağılıb. Bərpa olunan enerji sahəsində böyük potensial var. Mən Britaniya şirkətlərinin bu məsələlərdə işləməyə maraq göstərdiklərini bilirəm. Çox yaxşı günəş, külək, su potensialı var. Beləliklə, biz artıq işğaldan azad edilmiş ərazilərdə gələcəyimizi planlaşdırırıq. Mən artıq bu əraziləri yaşıl zon ərazisi elan etmişəm. Biz insanların tələbatını ödəmək üçün külək, günəş və sudan əldə olunan enerjidən istifadə edəcəyik. Biz artıq elektrik enerjisi ixracatçısına çevrilmişik. Bu səbəbdən də bunun üçün potensial həqiqətən də çox yüksəkdir. Azərbaycan prezidenti deyib ki, iki ölkə arasında əməkdaşlığı üçün bir çox başqa sahələr də böyük əhəmiyyət kəsb edir.